Aziz ve hürmetli Mazur Kent Cemaat, azizlerim, dolmalarım. İcaze verin ezana. İcaze verin bütün rahmetle giden şehitlerin. Bir de eski olan onun yedin ya. Bir de yedin. Bütün şehitlerin buna. Allah bütün şehirde rahmet eylesin. Amin. Yaralı Allah şifa versin. Amin. Biz bugün çok şadık. Bize bu
Biz de bu Qələbənin yaşanan Ali Başkomandan İlham Əliyev cənablarına, bütün əsker və zabitlərimizə dərindən təşəkkür edirik. Belə bir oğla biz fəxr edirik. 30 ilik düşmən erməni qoşunları bizim doğma torpağını dağıtmışlar. Evlər, eşiklər, qəbirlər dağıtmışlar. Bu Qələbəni bizə yaşadan Ali Başkomandana təşəkkür bildirirəm. Həyəcanla çox danışa bilmirəm. 57 gün oğullar biz fəxr edirik. Onun timsalında bütün əskərlərimiz yaralandı. Allah şəfa versin. Allah bunu müayənələrinə can sağlığı versin. Biz fəxr edirik bu qəhrəmanla. Hoş gəlmisən. Bugün Ələddin qardaşımız evinə sağ salamat qayıtdı. Bu bizim üçün çox qürur verici, həm də çox sevindirici haldır. Allahdan arzum odur ki, mənim həyat yoldaşımın timsalında bütün əskərlərimiz evlərinə sağ salamat qayıtsınlar. Şəhidlərimizə Allahdan rəhmət, ailələrinə səbir diləyirəm. Bugün bizim üçün ən qürurlu, ən gözəl günlərdir. Qoy bu vətənimiz necə ki bu pis günlərdə bir yumruq kimi dolaşdı. İnşallah yaxşı günlərdə də həmişə bir yumruq kimi ayaq üstə qalaq. Bir həmişə bir olaq, həmişə var olaq. Sağ olun. Allah bizim başımızın üstünə əskik eləməsin. Allah şəhidlərə Allah rəhmət eləsin. Şəhidlərin qarşısında baş əyirir. Qazilərə də Allah şəfa diləyirəm. Əskərlərimizə sağ salamat evlərə dönsün. Səbir diləyirəm, uzun ömür diləyirəm. Qızıl hərflərlə yazılması adımızdır. Allah can sağ eləsin. Xəstələrə Allah şifa versin. Bütün yaralılara da Allah şifa versin. Ya Rəbbim Allah, prezidentimizi bizi Allah çox görməsin. Uzun ömür, can sağlıq versin. Biz bütün şəhidlərə də rəhmət diləyirik. Bütün anaların qabağında baş əyirəm şəhidlərin. Yaralılara da Allah hamısına Allah şifa versin. Sağ olun. Əziz kənd cəmaatim, mən də öz növbəmdə sizləri salamların ən gözəli olan Allahın salamı ilə salamlayıram. Əziz evladımız Ələddin, sizlər də evinizə, obanıza xoş gəlmişsiniz. Yenə Allaha şükürlər olsun ki, siz salamatlıqla gəlmişsiniz. Bu neçə nəfərimiz orada 2800-ə yaxın şəhidimiz olub. İtkin düşənlərimiz var. Minlərlə qazimiz var. Biz burada ki bütün cemaat, bütün Azərbaycan xalqları sənin timsalında bütün Azərbaycan ordusuna borcluyuq. Həmçinin hər kəsə məlum olduğu kimi o erməni əlləri təkcə Qarabağa yox, bütün Azərbaycana uzanmışdı. O əllər kəsilməli idi və kəsildi də. O əlləri uzadan başlara yumruq vurulmalı idi, o başlar əzilməli idi və əzildi də. Bu işdə sizin timsalınızda hamısına biz borcluyuq, o öz yerində. Amma müharibə təkcə silahla olmur. Müharibədə arxa cəbhə də var. Bizlər də hamımız sizinlə bərabər müharibə iştirakçısı sayılırıq. Çünki bizlər də demək olar ki, gecələr yatmadan sizin üçün dualarda olmuşuz. Ondan qabaq böyük bir faciə yaşandı. Bu faciə nəticəsində biz 20% torpaqlarımızı itirdik. Və bu müddət ərzində biz bilirdik ki, bir gün biz o torpaqları geri qaytaracaq. Əvvəlcə dövlətimiz diplomatik yolla, siyasi yolla bu torpaqları geri qaytarmaq üçün fəaliyyət göstərdi. Nəhayət Azərbaycan dövləti, Azərbaycan xalqı anladı ki, bu münaqişənin yeganə həll yolu müharibədir. 2020-ci il 27 sentyabr tarixindən etibarən baş vermiş müharibə nəticəsində biz torpaqlarımızı azad elədik. Və biz torpaqlarımızı Ələddin kimi qəhrəmanlar sayəsində azad elədik. Torpaqları azad eləməyin yolu nədir? Torpaqları azad eləməyin yolu ölümün gözünə dik baxan övladların olmasıdır. Və Ələddinin şəxsində, Ələddinin timsalında biz
ölümün gözüne dik bakan bütün oğullarımızın karşısında baş eğirik. Ələddin kimi oğlanlar olduqca bu vətən heç vaxt məğlub olmayacaq. Bugün Azərbaycanın üç rəngli bayrağı işğal olunmuş ərazilərdə dalğalanır. Kəlbəcərdə, Laçında, Cəbrayılda, Füzulidə, Qubadlıda, Zəngilanda dalğalanır. Və həmin bayrağın həmin ərazilərdə dalğalanmasının səbəbkarları Ələddin kimi qəhrəmanlardır. Ələddinin su qovuşan ərazisində yaralanması, düşmən mərmisi nəticəsində qəlpənin ona necə ağır bir yara açması barədə, onun xəstəxanaya çatdırılması, ümumiyyətlə Ələddinin döyüş yolu bir qəhrəmanlıq məktəbidir. Hələ Ələddin haqqında çox danışacağıq, çox müzakirələr aparacağıq və biz bir daha inanırıq ki, Ələddin kimi oğlanları olan vətən çox xoşbəxtdir. Əvvəllər belə bir fikir var idi ki, erməni ordusu məğlub edilməzdi, erməni ordusunun Azərbaycan ordusu erməni ordusunu məğlub eləyə bilməz. Amma baş verənlər göstərdi ki, dünyanın ən igid əskəri Azərbaycan əskəridir. Yaşasın Azərbaycan əskəri. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ Azərbaycandır.